الركن السادس من أركان الإيمان الإيمان بالقضاء والقدر. İmanın rükünlərindən altıncısı qəza və qədərə iman gətirməkdir. Nəam, al-iman bil-qada-l-qadr lahu maratib arba'a. Qəza və qədərə iman gətirməyin 4 mərtəbəsi vardır. Al-awwal al-ilm an tu'min anna Allah alim kull şey, la yakhfa alayhi şey. Birincisi elm mərtəbəsidir ki, bil-bil iman gətirirsən ki, Allah Azza və Cəllə hər bir şeyi bilir. Ona heç bir şey gizli qalmamışdır. الثاني أن الله سبحانه وتعالى أمر القلم بأن يكتب مقادير كل شيء إلى أن تقوم الساعة، فكل شيء مكتوب. İkincisi yazmaqdır ki, iman gətirir ki, Allah Azze ve Celle qələmə əmr edib ki, qiyamətə qədər olacaq hər bir şeyi yazsın və o da hər bir şeyi yazır və heç nə orada əskik deyildir. Nəam. Əl-thəlif, ənnu la yumkin ən yəqə fi mülkillə illə mə aradə Allah. Fə əntə turidə ləm, bə'də dərs, məthələn, təqul əzhəb ilə səq. Şəə Allah ən təzhəb, təzhəb. Şəə Allah ənnək la təzhəb, vəllahi la yumkin ən təzhəb. Üçüncüsü də, üçüncü mərtəbədə odur ki, Allah Azza və Cəllə mülkündə yalnız onun istədiyi olur. Yəni onun istəmədiyi bir şey baş verə bilməz. Məsələn, insan dərsdən sonra qalxıb istəyirsən ki, bazara gedəsən. Amma əgər Allah Azza və Cəllə sənin getməyini istəyirsə, gedəcəksən. Getməyini istəmirsə, getməyəcəksən. Əmalul ibad məxluqa kəl ibad. Qulların əməlləri də onların özləri kimi Allahın yaratdığıdır. Ümmin labud an ümmin bi hadil maratib al arba. Mütləq biz bu 4 mərtəbənin 4-ünə də iman gətirməliyik. Uhsin az-zam fillah, naqul anna Allah subhanahu wa ta'ala ikhtarani bi an akun min ahli as-sa'ada. Nas'alullah subhanahu wa ta'ala min fadli lana wa lakum. Birinci bilirik ki, Allah aqul anna Allah subhanahu wa ta'ala ikhtarani an akun min ahli as-sa'ada. Yəni biz ona görə sevinirik ki, Allah azza və cəllə bizləri şükür etməliyik ki, bizi xoşbəxt insanlardan edib və iman əhlindən edib və buna görə də Allah azza və cəllə şükür edirik. Və ədə Allah subhanahu ta'ala an yuwaffiqni li suluk hadha at-tariq wa taqabbal minna. Və dua edirik ki, Allah azza və cəllə bizlərdən bu əməlləri qəbul etsin və bu yolda bizi sabit etsin. Və a'mal li hadha, usalli, asum, atasaddaq, attabi' an-nabi sallallahu alayhi wasallam. Və bu yolda da biz özümüzlə çalışmamız lazım. Namaz qılıb, oruç tutub və digər əməllərlə Rasulullah sallallahu alayhi wasallamın yolunda davam etməmiz lazımdır. Və ədə Allah subhanahu ta'ala yujannibna tariq ash-shaqa. Və Allaha dua edirik ki, Allah Azza və Cəllə bizi bədbəxtlərin yolundan, yolunu azmışların yolundan qorusun. Və la a'mal bi 'amal ahli ash-shaqa. Və bizi o bədbəxt insanların əməlinə uzaq eləsin, onların əməlini etməyək. Ajma' bayna al-iman wal-'amal wallahu a'lam. Və biz bu halda həm imanla əməli cəm etmiş oluruq, düzünü Allah